Boçkadan hazırladığımız oturacağımız artıq ki hazırdır. Konfet kimi görsənən bu oturacağımız inanırıq ki, bir çox izləyicilərimizin həqiqətən də xoşuna gələcək və inanıram ki, hər birimizin də bu əlindən gələr, necə ki bizim əlimizdən gəlib. Bu cür konfet kimi görsənən Boçkadan hazırladığımız oturacağı hər birimiz öz qarajımızda, öz əllərimizlə bunu edə bilərsiniz. Videomuzu izlədiyinizə görə təşəkkür edirəm. Aşağıda gördüyünüz abunə ol düyməsinə klik edin ki, kanalımıza abunə olasınız və davamlı olaraq bütün videolarımızı izləməyə şansınız olsun. İzləmədə qalın, Boçkamızla daha yaxından tanış olmağa keçirik.